İnnallə-mü'minunəllədin izə zikrəllahu və cəltə qənubuhum Və sual verilir ki, yəni it hansı halda saxlamaq olar? Və hədisdə gələn odur ki, insanın evində it saxlaması Gündəlik onun savabından savabı varsa bir qirat azaldır. Bir qirat savab gedir. Və icazə verilən isə odur ki ov itinə icazə verilir. Əkin itinə və bir də çoban itinə. Yə yəni, bunlar dəlil gəlib. Və bəzi alimlər də yəni həyatda əgər buna ehtiyac varsa, əgər əkini qorumaq üçün İcazəlidirsə, yəni evi qorumaq üçün də, yəni e, onlar, amma evin içərisində saxlanması, sözsüz ki, bu qadağandır, olmaz. Yəni qadağan insan savabını itirir. Günəlik savab yedir. Və e, həmçində həyatda da əgər ona bir lüzum yoxdursa, yenə yəni, iç saxlanması, yəni yaxşı hal deyildir. İnnamə'l-mu'minun-nəddin izəlikəllahu vəjlat qulubuhum